Naxçıvan Muxtar Respublikası Ali Məclisinə 1 sentyabr 2024-cü il tarixində keçirilmiş seçkilərin nəticəsi Naxçıvan Muxtar Respublikasının Ali Məhkəməsinin qərarı ilə bütövlükdə təsdiq olunub. RTV TNS istinadən xəbər verir ki, yaxın günlərdə 7-ci çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin ilk iclası keçiriləcək. Naxçıvan Muxtar Respublikası Konstitusiyasının 15-ci maddəsində Ali Məclisin deputatlığına namizədlərə aid tələblər müəyyənləşdirilib. Maddədə göstərilir ki, ikili vətəndaşlığı olan başqa dövlətlər qarşısında öhdəliyi olan icra və ya məhkəmə hakimiyyəti sistemlərində qulluq edən, elmi, pedaqoji və yaradıcılıq fəaliyyəti istisna olmaqla başqa ödənişli fəaliyyətlə məşğul olan şəxslər, din xadimləri, fəaliyyət qabiliyyətsizliyi məhkəmə tərəfindən təsdiq olunan, ağır cinayətlərə görə məhkum olunmuş şəxslər, məhkəmənin qanunu qüvvəyə minmiş hökmü ilə azadlıqdan məhrum eləmə yerlərində cəza çəkən şəxslər Naxçıvan Muxtar Respublikası Ali Məclisinə deputat seçilə bilməzlər. 7-ci çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinə icra hakimiyyəti sistemində çalışan, elmi, pedaqoji və yaradıcılıq fəaliyyəti istisna olmaqla başqa ödənişli fəaliyyətlə məşğul olan xeyli deputat seçilib. Konstitusiyaya görə həmin deputatlar işdən çıxarılmalıdırlar. Vəzifədən azad olunacaq deputatların siyahısı isə aşağıdakı kimidir.